Əriyin insan orqanizmi üçün misilsiz faydaları var. O qan damarlarının divarlarını gücləndirir, qocalmanı ləngidir, eyni zamanda vitamin və minerallarla zəngindir. Lakin bəzi insanlar üçün bu meyvə təhlükəlidir. Yeni Avaz TV xarici kütləvi informasiya vasitəsinə istinadən xəbər verir ki, bu barədə terapevt Marina Konstantinova danışıb. Terapevt bildirib ki, gastrit və ya xorası olan insanlar ərikdən imtina etməlidir. Stat, allergik reaksiya, həmçinin mədə xorası, gastrit və bağırsaq iltihabı xəstəlikləri olduqda ərik yemək olmaz. Bundan əlavə endokrin sistemin bəzi xəstəlikləri, qalxanvari vəzi, şəkərli diabet, böyrək və ürək xəstəlikləri olan insanlar üçün bu meyvə arzu olunmazdı. Statın sonu.